Əziz Rəsulzadə sevərlər, əziz xalq cəbhəsinin fədakar fəalları, əziz haqqa, ədalətə dayan Azərbaycan xalqı, hamınızı salamlayıram. Cumhuriyyətimizin günüdür, fərdiləşdirmək istəsəz Rəsulzadənin günüdür. Əziz həmvətənlər, hər bir millətin, dövlətin tarixində iki önəmli bayram var. Müstəqillik bayramı və demokratiyaya keçid günü. Bəzən buna konstitusiya günü deyirlər, amma demokratiyaya keçid günü. Bizim qurucu babalarımız bizə bu iki bayramı birdən ərmağan eləyiblər. 106 il bundan öncə dağlıq bir ərazidən Azərbaycan dövlətini qurublar, amma sadəcə dövlət qurmayıblar, həm də zamanın ən müasir standartlarına uyğun olan cümhuriyyəti, respublikanı qurublar, demokratiyanı bərqərar eləyiblər və millətimizə bu iki bayramı birdən ərmağan eləyiblər. Sizin İstiqlal gününüz və Cumhuriyyət gününüz mübarək olsun. Əziz həmvətənlər, əziz Rəsulzadə sevərlər, bütün maneələrə rəğmən biz hər il 28 mayda buna gəlirik. Rəsulzadənin də, Cumhuriyyətin də bütün demək olar ki, nişanələrini hər yerdən götürüblər. Pulun üzərindən, universitetin üzərindən, konservatoriyanın üzərindən, küçələrdən, meydanlardan. Amma siz hər il bura gələk, hər kəsə bəyan edirsiniz ki, Cumhuriyyət qurucularının adını, heykəlini yığışdırmaq olar, götürmək olar o heykəlləri, onlara qarşı qara piyar aparmaq olar, onları şərləmək olar. Amma Rəsulzadə başda olmaqla Azərbaycan Cumhuriyyətinin qurucularını bu millətin qəlbindən silmək olmaz! Əziz Rəsulzadə sevərlər, biz indi zamanımızın növbəti sınaqlarından birindən keçirik. Çətin zamanlardan keçirik. Demokratiyanın, insan haqlarının, parlamentarizmin, cümhuriyyət institutlarının, dəyərlərinin tapdalandığı, silindiyi, dağıldığı bir zamandan keçirik. Və məhz bu zamanda biz, bizə lazım olan gücü, qüvvəti, cəsarəti, mətinliyi o qurucu babalarımızdan almalıyıq. Çünki onlar bizim indiki durumumuzdan qat-qat çətin zamanlarda, qat-qat çətin şəraitdə bu cümhuriyyəti qurublar. Baxın, dövlət institutu adına heç bir şey yox. Azərbaycan torpaqlarının böyük əksəriyyəti erməni silahlarının nəzarətində, xalq cümhuriyyəti Azərbaycan ərazisində oturmağa bir ofisdə tapa bilmir. Bu şərait, informasiyasızlıq, mətbuat yox, təhsilli insanlar az, xarici qüvvələrin hamısının əli ölkənin içində, dünyanın bütün böyük dövlətləri Azərbaycan istiqlalına qarşı, baxın,
bir tərəf yox. Bütün tərəflər, bütün böyük dövlətlər Azərbaycan istiqlalına qarşı və belə bir zamanda bizim qurucu babalarımız mümkün olmayanı eləyiblər, mümkün görünməyəni reallaşdırıblar və biz bu gün bura toplaşırıq ki, biz onların haqqını verək, onlara minnətdarlığımızı ifadə eləyək və özümüz də özümüz üçün o nəticəyə gələk ki, əgər o cür ağır şərtlər altında bu millət içindən o övladlarını çıxardısa ki, o uca bayrağı qaldırdılar və Azərbaycana cümhuriyyət qurdular. Deməli, bizim də boynumuzun borcudur ki, bugünkü bütün çətinlikləri aşaq və Azərbaycanda üçüncü dəfə demokratiyanı, cümhuriyyəti bərqərar eləyək. Eşq olsun Azərbaycana! Əziz həmvətənlər, siz şahidsiniz ki, biz bu 28 may İstiqlal və Cümhuriyyət bayramımızı hər zaman məhz bayram kimi qeyd eləmək istəyirik. Biz buradakı bayram tədbirlərimizi siyasi tədbir etmirik. Bir qayda olaraq, hökumət də bunu bilir əslində. Amma buna baxmayaraq, Rəsulzadəyə və onun yolunu gedən bugünkü cümhuriyyətçilərə olan həmin o kin, qısqanclıq ona səbəb olub ki, dünəndən ölkənin müxtəlif bölgələrində kimlərin bugünkü tədbirə gələcəyini eşidiblərsə, onları polisə çağırıblar, yolunu kəsiblər, maniyələr yaradıblar. Amma siz maniyələri aşmışsınız, burada böyük bir izdiham yaratmışsınız. Baxmayaraq ki, bizim Xalq Cəbhəsi, Milli Şura rəhbərliyinin heç bir publik çağırışı olmuyor. Hətta sosial şəbəkələrdə də biz kampaniya aparmamışıq. Yalnız Xalq Cəbhəsi təşkilatının fəallarının gücü ilə burada bir çox millik izdiham yaşanır. Və bu izdiham deyir ki, Azərbaycan Rəsulzadə yolundadır. Azərbaycan demokratiya yolundadır. Azərbaycan tək adam hakimiyyətinə qarşıdır. Azərbaycan insan hüquqlarından, azadlıqdan, demokratiyadan yaradır. Və bu izdiham deyir ki, mütləq və mütləq Azərbaycana azadlıq gələcək. Ondan əvvəl isə biz bugün Rəsulzadənin işığında, onun ruhu qarşısında o yolu getdiyi üçün, bu millətə azadlıq, ədalət tələb elədiyi üçün şərlənərək həbs olunmuş 300 nəfər siyasi məhbusa hörmətli Tofiq Yaqublu başda olmaqla azadlıq deyirik. Aziz həmvətənlər, Azərbaycanlılar yalnız iki dəfə tarixdə özləri, öz hökumətlərini seçiblər, formalaşdırıblar. Hər ikisində demokratiyanı seçiblər. Demokratiyanı xalq gətirib Azərbaycana. Demokratiyanın yıxılmasını isə Azərbaycanın düşmənləri gətirib Azərbaycana. Ona görə də mən əminliklə deyirəm, xalqımıza inanaraq deyirəm, bütün bu qaranlıqları aşacağıq. Bütün maniyələri kesəcəyik. Bədəli nə olursa olsun, Rəsulzadə və əqidədaşlarının qaldırdığı o üç rəngli bayrağın daimi olmasını təmin edəcəyik. Azadlığı, ədaləti bu ölkəyə gətirəcəyik və hamımız birlikdə o böyük öndərlərin qarşısında vəfa borcumuzu yerinə yetirərək, böyük öndərimiz Rəsulzadənin səsinə səsimizi qataraq birlikdə deyirik, sən bizimsən, bizimsən, ruhumsan, bədən və can, yaşa, yaşa, çox yaşa, inşallah Azərbaycan, var olun. Rəsulzadə, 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 Rəsulz
Sağ ol, sağ ol.